60 saniye çoktu ya az, bunu siz diyeceksiniz. Verilişimize bakandan sonra. Hoş gördük değerli tamaşaçılar. 60 saniyelik verilişimizde medeniyetin en müxtəlif sahələriyle bağlı məlumatları sizinle bölüşeceğiz. 2021-ci ildə bütün dünyada maraqla izlenilen kalmar oyunu niye bu kadar sevildi ve reytingleri alt üst elədi? Kalmar oyunu Netflix'in en meşhur serial olub. Esas sujet xətti çətin vəziyyətə düşen insanların büyük pul mükafatı almaq için təhlükəli oyun oynamasıdır. 45,6 milyard mükafatı kazanmaq için qalib 6 çətin mərhələdən keçməlidir. Her mərhələnin sonunda uduzan ölür ve nəticədə 456 nəfərdən biri sağ qalıb pulu elde edir. Serialın senarisini oxuyan prodakşınlar uzun illər serialı çəkməkdən imtina ediblər. Serialın pərəstişkarları tez-tez flashmoblar keçirir. Baş qəhrəmanların geyimlərinə bənzər paltarlar geyinirlər. Maraqlı və qeyri-adi ənənələri ilə seçilən, dünyaca məşhur olan Braziliya karnavalından danışaq. Braziliya karnavalları Guinness Rekordlar kitabına ən böyük festival kimi daxil edilir. Ən iri miqyaslı və rəngarəng tədbir Rio de Janeiro'da keçirilir. Karnavallar Pasxadan 40 gün öncə keçirilir və böyük postun başlanğıcını qeyd edir. Karnaval tarixən katoliklərin verdiyi yemək ziyafətindən başlanır. Karnavaldan sonra başlayan post zamanı bütün katoliklər ət yeməklərindən imtina etməlidirlər. Mürəkkəb karnaval kostyumları və rekvizitlər aylar öncə hazırlanır. Pandemiyadan öncə karnaval zamanı 2 milyon insan küçələrə çıxırdı. Karnaval ərəfəsi Braziliyaya milyonlarla turistlər axışırdı. Yapon qadınlarının ən sevimli məşğuliyyətlərindən biri də ikebana sənətidir. O digərlərindən nə ilə seçilir? Bu incə sənət növü 15-ci əsrdə Yaponiyada yaranıb. Mənası canlı həyat deməkdir. Müxtəlif güllərin, yarpaqların bir-biri ilə uzlaşmasıdır. İkebananın əsas məqsədi çiçəklərin gözəlliyini təbiətdə olduğu kimi qoruyub saxlamaqdır. Yaponiyada bu incəsənət növü ilə əsasən qadınlar məşğul olur. Çünki ikebana düzəltmək insandan səbir, zövq və fantaziya tələb edir. Gərək rənglərin uyğunluğunu, hansı gülün, hansı yarpağın sevdiyini biləsən. Həm canlı, həm də təbii güllərdən hazırlanır. İkebana sənəti 3 əsas elementi özündə birləşdirir. Göyü, ayı və ulduzları simvolizə edir. Kağızdan yazı yazmaq, şəkil çəkməkdən əlavə, fərqli figurlar da düzəltmək mümkündür. Bu sənət növü origami adlanır. Dünyada bir çox insanların sevimli hobbisi var. Bu kağız vərəqlərindən figurların qatlanmasıdır ki, bu da origami adlanır. Origami sözü 1880-ci ildə yaranıb. Bundan əvvəl kağızdan olan figurlar origata, yəni çətin figurlar adlanırdı. Bu hobbi Çində və Asiyada çox məşhurlaşmışdı. Müəllifi Akira Yoshizawa-dır. Əsl origami ancaq bir vərəqin əyilməsi üsulu ilə düzəlir. Əgər qayçı və yapışqandan istifadə olunarsa, bu origami sayılmaz. Mahnı və rəqsləri ilə seçilən məşhur Kabuki teatrı haqqında nə bilirsiniz? Kabuki Yapon dilində 3 heroqlifdən ibarətdir. Kabu sözü mahnı və rəqs, ki işarəsi isə ustalıq mənasını verir. Kabuki janrı 17-ci əsrdə xalq mahnıları və rəqsləri əsasında yaranıb. Bu janrın yaranması Okuni adlı Idzumi Taisa məbədinin qulluqçusu ilə əlaqəlidir. Belə ki, Okuni 1603-cü ildə
Kyoto çayının kurumuş kolunda ve şehrin küçelerinde ayin rakslarını ifa etmeye başlayıp. Bu sənətin ustaları ağır grim ve yüksek rəmzli geyimlerden istifadə edir. Kabuki teatrı en meşhur teatr sənəti kimi tanınır ve 2008-ci ilde UNESCO'nun mənəvi irs siyahısına daxil edilmişdir. Buzdan da kitabxana olarmış. İnanmırsınız? Onda baxın. Dünyanın en dərin gölü olan Baykal etrafında buz kitabxana fəaliyyət göstermişti. Rus mütəxəssisləri gölün tamamilə donmasından istifadə edərək bu layihəni reallaşdırdılar. Layihənin rəhbəri Maksim Xvastişkov bu barədə açıqlama vermişdi. Bu ideya ilə bağlı qəzetdə elan vermişdik. İnsanlardan xəyallarını, istəklərini bizə yazıb göndərmələrini xahiş etdik. Gələn ilk 1000 təklif yarım şəffaf labirintlər əmələ gətirən buz lövhələr üzərində həkk olunub. Hətta buz divarların üzərinə dünya yazıçılarının əsərlərinin qısa xülasələri yazılmışdı. Sərgi kitabxana aprel ayı buzlar əriyənə kimi fəaliyyət göstərib. Kino aləmində Oscar mükafatına sahib olmaq hər kəsin ən böyük arzusudur. Dünya kinosunun ən prestijli mükafatı, Kinematografiya Sənət və Elm Akademiyasının təsis etdiyi Oscar ilk dəfə 16 may 1929-cu ildə Hollywood'un Roosevelt otelində təqdim olunub. Mükafatın məhz Oscar adlanması ilə bağlı müxtəlif versiyalar var. Ən məşhuru Margaret Herrick ilə bağlıdır. O ilk dəfə figuru görəndə belə deyib. Bu figur necə də daim Oscara bənziyir? Oscarın təqdim etmə mərasimi hər il Amerikaya 700 milyon dollar gətirir. Ən çox Oscar mükafatı Titanic və Həvva haqqında hər şey filmlər alıb. Ümumən bu mükafata layiq görülən sənət adamları onu 1 milyondan ucuz qiymətə sata bilməz. Bugün karaoke təkcə Yaponiyada deyil, dünyanın bütün ölkələrində sevilir. Gəlin onun tarixçəsinə nəzər salaq. Yapon musiqiçisi Daisuke Inoue müxtəlif kafelərdə çalışırdı. Bir müştəri onunla birlikdə şəhər kənarına gəzintiyə getməyi təklif edir. Lakin Daisuke səfərə çıxa bilmədi. Buna baxmayaraq, müştərinin yemək zamanı mahnı oxuması üçün xüsusi səs yazdırdı. Daha sonra müştərisi ondan daha bir neçə kaset yazdırmasını istəyir. Bundan belə Daisuke insanların oxuduğu musiqini çalan, səs gücləndiricisi, mikrofonu olan bir sistem qurmağı qərar alır. 1996-cı ildə Singapur televiziyasında Daisuke Inoue haqqında geniş material efirə getdikdən sonra o karaoke yaradıcısı kimi tanındı. Bugün də karaoke dünyanın bir çox ölkələrində insanların ən sevimli hobbisidir. Amerikada qeyd olunan maraqlı bir gün var. Şükranlıq günü. Elə adı kimi də qeyri-adidir. Hər il Amerikada noyabr ayının sonuncu cümə axşamı günü Şükranlıq günü kimi qeyd olunur. Tarixə görə 1621-ci ildə İngiltərədən köçmüş, Plymouth'da məskunlaşmış gəlmələr çətinliyə tab gətirdikdən sonra yerli hindlilərlə məhsul yığımı bayramını qeyd ediblər. Gəlmə Avropalılar Amerika hindliləri ilə birlikdə çörək kəsib onlara şükranlıqlarını bildiriblər. ABŞ-ın ilk prezidenti George Washington 1789-cu ildə şükranlıq gününü ilk dəfə milli bayram elan edib. 1863-cü ildən etibarən şükranlıq günü ölkə miqyasında qeyd edilməyə başlayıb. Həmçinin şükranlıq günü Ağ Evdə də xüsusi mərasim kimi qeyd olunur. Bu
bu il kino aleminde en büyük ajiyataja sebep olan film Çağrış filmidir. Çünkü dinleyin. Rusya istehsalı olan Çağrış filmi kosmosta çekilen ilk film oldu. Oktyabr ayının 5'inde göğertesinde filmin çekiliş grubu olan Soyuz MS-19 gemisi orbite çıktı. Tarihte ilk defa peşekar artistler kosmosa yollanmıştılar. Layihə peşekar kosmonavtlar tarafından bir mənalı qarşılanmamışdı. Hatta Roskosmos'un icraçı direktörü Sergey Krikalev layihəni tənqid etdiyinə görə vəzifəsindən azad edilmişdi. Filmin premierasının tarixi 2022-ci ilin əvvəllərində açıqlanacaq. Deyilənə görə filmin büdcəsi 2 milyard rublə yaxındır. Ekspertlərin fikrincə, film prokata çıxandan sonra bütün xərclərini artıqlaması ilə ödəyəcək və baxış rekordlarını qıracaq. Sankt-Peterburg'un ən məşhur rəmzlərindən biri Ermitaj Muzeyidir. Bəlkə ora bir dəqiqəlik səyahət eləyək. Dünyanın ən zəngin muzeylərindən biri olan Ermitaj Muzeyi Rusiyanın Sankt-Peterburg şəhərində yerləşir. Muzeyin 350 zalında 3 milyona dək eksponat var. Ermitaj 5 binadan ibarətdir. Qış sarayı, Kiçik Ermitaj, Köhnə Ermitaj, Yeni Ermitaj və Ermitaj Teatrı. Ermitaj fransız dilindən tərcümədə tənhalıq, tənha yer deməkdir. Bu möhtəşəm muzeydə Azərbaycana aid eksponatlar da mövcuddur. O cümlədən Nizami Gəncəvinin xəmsəsinin nadir nüsxəsi, Təbriz və Şirvanda toxunmuş xalçalar, keramika sənətinin unikal nümunələri. Kazimir Maleviç deyəndə ilk və yeganə yada düşən onun məşhur Qara Kvadrat əsəridir. Bundan razısınız? Kazimir Maleviç'in bu məşhur əsəri 1915-ci ildə 0,10 sərgisində nümayiş olunub. Rəssam Qara Dairə və Qara Xaç adlı tablolar da yaradıb. Lakin Qara Kvadrat onun şah əsəri sayılır. Hazırda həmin tablo Tretyakov Galeriyasında nümayiş olunur. Qara kvadratın mikroskop və rentgen araşdırmaları nəticəsində onun altında zəncilərin qaranlıq mağarada gecə döyüşü sözləri aşkar olunub ki, bu, fransız rəssamı və jurnalisti Alenin eyni adlı əsərinin adıdır. Həmin əsərdə də qara rəngli kvadrat təsvir edilmişdi. Bundan başqa, Maleviçin qırmızı kvadrat və Ağ Kvadrat adlı tabloları da mövcuddur. Və salam, 60 saniyəlik mədəni səyahətlərimiz başa çatdı. Hələlik, yeni səyahətlərdə görüşənədək.